Artıq təzyiqi bir qədər artırıb uzun ötürmə. Fariz Hüseynov istiqaməti. Fariz topu saxladı. Bir dəqiqə Rinaldo ikincisi də keçdi. Qapını yoxlamaq qərarı qapıya. Bizə bindirir və top qapıdan keçir. Gol! Gol oldu. Bizi də bir qədər çaşdırdı. Top qapçının yanında yerə deyərək qapçını da çaşdırdı. Təkrara baxırıq. Fariz Hüseynov iki rəqibin əhatəsindən sıyrıldı. Qapını yoxladı. Hiləgər zərbə indirdi desək yanılmarıq. Qapçını çaşdırdı. 23-cü dəqiqədə hesab açılır. Səbahir Birbər Xəyyam nəzəri də qolun sevincini yaşayır. Gəlməyə çalışacaq indi içəriyə doğru ötürmə. İçəridə kim var? Yalnız Məhəmməd var. Müdafiəçilər topu indi Məhəmməd topu rəqibdən aldı. Qapıya zərbə və gol! Səbahir ikinci topu Akademiya futbolçularının qapısından keçirir. Məhəmməd İbrahimov bu qolu vurmaqda çətinlik çəkdi. Amma bu çətinliyə, bu əziyyətə dəyərdi. Uzanaraq zərbə indirdi. Cavidan Əzimli bu topu tutmaqda çətinlik çəkdi. Top qapıdan keçdi. 2-0. Bunu kapitan ötürmə kapitana çatmadı. İndi İlkin Mirzəyev topu qüvvətli zərbə ilə oyundan kənarı vəziyyət yoxdur. Yanxat bayraq qapmadı. Qapıya zərbə indirilir və gol! Murad İslamzadə fərqi azaldır. Möhtəşəm gol alındı. Ötürmə İlkin Mirzəyev necə oxudu? İniyesas ayağı ötürmə etdi. Təkrara baxsaq çox gözəl olar. Səbali Azarkeşlərin etirazını eşidirsiniz. Onların fikrinə görə bu episodda oyundan kənar vəziyyət vardı. Bu rakursdan yaxşı düşmədi. Biz onu dəqiq deyə bilmərik. Hər halda Murad İslamzadə fərqi azaltdı. Zərbəsini yerinə yetirəcək. İçəriyə doğru ötürmə. Kimə qapıya zərbə indirilir və gol! Top qapıdan keçir. Amin Nəzərli Səbail'in üstünlüğünü bir qədər də artırdı. Səbail 3, Akademiya futbolçuları 1. Təkrara baxırıq, ötürmə gözəl idi. 15 nömrəli oyunçu Amin başı ilə...